Bu həftə kanalın üçün efirində sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında bunları görəcəksiniz. Bugünkü müasir Azərbaycan dili müasir türk dilindən uzaqdır. Türk dilinin qrammatikasını kim yazıb? Türk dilinin qrammatikasını yazıb Raçiya Açaryan. Osmanlı imperiyasının çökmə səbəbi nə oldu? Ermənidən doğulmuş Sultan Əbdülhəmid də hakimiyyətə gələndən sonra Osmanlı imperatorluğu çat verməyə başladı. Bu dözülməz bir vəziyyət idi. Səfirdən Elmar Məmmədyarova çağırış. Əgər sən bilmirsənsə, ermənilər nə əldə ediblərsə, nə alıblarsa, sənə həmin o kürsüdə oturmağa ixtiyarın yoxdur. Azərbaycanlıların Zəngəzurdan çıxarılmalarının səbəbkarı kim olub? Azərbaycanlıların kütləvi şəkildə qovulmasına əsas baiskar da, səbəbkar da olmuşdu Nicdə Qaragin. General Cəmşid Naxçıvanskinin həyat yoldaşı kim olub? Cəmşid Naxçıvanski, Qraçik Tatavesyan adlı bir nəfər erməni qadınla evlənir, ailə qurur. Nəyə görə tariximizə və tarixi şəxsiyyətlərimizə qarşı laqeydik? Düdənginski, Əbdürrəhman bəy Düdənginski. Nə qədər Azərbaycanlıları xilas eləyib, Nicdə Qaraginin zirzibül sümüklərini gətirib məhz Zəngəzurda dəfn elədilər, basdırdılar. Və buna büst qoydular. Amma biz Düdənginskin adını çəkə bilmirik. Bunun adını heç nə elə bilmirik biz. Səfir Azərbaycan xalqına çağırış etdi. Əgər bugün səsimizi çıxartmasaq biz, bugünkü müasir Naxçıvanskilərin nəvələri 20 ildən sonra, 30 ildən sonra burada yaşayan Azərbaycanlıların, əgər o vaxta kimi Azərbaycan qalacaqsa, başlarında od əliyəsidirlər. Müharibə lazımdır. Müharibə elə məsələ torpağa ala bilməyəsiyik biz. Kanal 10-ca abunə olun və hər həftə hadisələrə İsfəndiyar Vahabzadənin baxış bucağından baxın.